məzmun xətti nədir? Məzmun xətti müəllim, fən üzrə ümumi təlim nəticələsini reallaşdıran, təmin etmək üçün müəyyən olunmuş zəruri hissəddə. Məzmunun zəruriyyəsiz, bəli, doğrudur. Mənə deyən görə, Azərbaycan dilinin məzmun xətti nədir? Azərbaycan dilinin dinləyib anlama, danışma, olsun, oxu, yazı, bir də dil qaydaları. Aha, bəs ədəbiyyatın? Ədəbiyyat həqiqətləri, yazı, oxu. Ədəbiyyat və həyat həqiqətləri. Yazı, şifayi. Bəli. Tamam, yaxşı. Bəs mənə deyin görək, inteqrasiyanın hansı növləri var müəllimə? İnteqrasiyanın mən fən daxil inteqrasiya, şagird inteqrasiya, üfüq inteqrasiya, fənlərarası inteqrasiya, fən üstü inteqrasiya. Deyəcəksiniz ki, inteqrasiyanın 3 növ var. Fən daxili, fənlərarası, bir də ki, fən üstü. Fən daxili özü 2 yerə bölünür. Demək, şagird, üfüq. Ödəndə müəllimə. Müəllimə, mənə deyin görək... Bilirəm. Müəllimə, mənə deyin görək, məsələn, 5-ci siniflərə dərs deyirsiniz. Azərbaycan dil dərsində 5-ci sinifin ilə ədəbiyyat dərsliyində olan mövzulə inteqrasiya edirsiniz. Bu inteqrasiyanın hansı növ olacaq? Fən daxil olar da, müəllim? Yox, bir Azərbaycan dili, bir ədəbiyyat. Fənlər arası. Onda fənlər arası olacaq, müəllim, fənlər arası. Bəli, fənlər arası. Amma ədəbiyyat dərsində, qəhrəmanlıq mövzusunda, məsələn, belə deyək də, bir hansısa bir tutaq ki, əsərdir ədəbiyyat dərsində. Həmin o əsəri oxuyarkən şagirdlərə Qarabağ, ikinci Qarabağ müharibəsi nə əlaqələndirmələrini tapşırırsınızsa, hansı inteqrasiyaya yol vermiş olacaqsınız? Və yenə tarixdən ədəbiyyat inteqrasiya edə bilərəm. Tarixdən əlavə gözlərlə görüblər. İkinci Qarabağ fənn üstü həyatla əlaqələndirdilər artıq. Görüblər də, bildim. Tamam, yaxşı. Müəllimə, etik davranış qaydaları, daha doğrusu etik davranış prinsipləri, təhsil verənlər etik davranış prinsipləri hansılardır? Qanun maliyyə, vicdanlıq, peşəkarlıq və fərdi məsuliyyət, mədəni etik davranış, qərəzlik, İctimai etimad, bir də qaldı oyalıq, bir də qaldı konfidensiyallıq. Yaxşı. Məlumə, bəs mənə deyin görək, hansı belə etik prinsipdir ki, daha doğrusu, həmin o etik prinsipdə mütləq şəkildə öz işinə qarşı vicdanla və məsuliyyətlə çalışmaya borcludur? Vicdanla, məsuliyyətlə, məlumə, orada... Qərəzlik, müəllim, qərəzliklə vicdanla işləməlikdə. Yox, necə olacaq? Vicdanlıqdır. O vicdanlıqdırsa, vicdanlıqdır. Amma bəs müəllimə, ayrı seçkili salmamalıdır, dini, irqi ayrı seçkili salmaq olmaz, sansa da. O, ictimai etimad, müəllim. İctimai etimad, bəli. Yox, dini ayrı seçkili falan ictimai etimad deyil, müəllimə, qərəzsizlikdir. Müəllim həmişə deyirəm ki, bir nümunə modelidir. Bu hansıdır? Öz deyimi ilə, danışığı ilə, hərəkəti ilə. Bəli, mədəni davranış. Müəllim, müəllim andını deyin mənə. Müəllim andı, müəllim. Elə bir ki, müəllim andı, iki dəfə işə qəbul olunurlar, belə bir and içirlər ki, Azərbaycan Respublikasının konstitusiyada qanuna elə bir rəayət edərək, Azərbaycan təhsilinin ənələrinə, sadiq qalacağına, keyfiyyətli təhsilinə elə bir xidmət edəcəyinə and içir. Bəli. And içir. Etik davranış qaydalarını bəli, and içmə zamanı hansı, belə deyim də, nəyin üzərinə əl basır? Qurana yoxsa konstitusiyaya? Konstitusiya əl basar da, müəllim. Bəli, konstitusiyaya. İndi çaşdırmaq üçün Qurana düşünə bilər, amma Qurana əl basmırıq. Biz o dindədir. Biz də konstitusiyanı əl basırıq. Tamam, doğrudur müəllimə. Təfəkkürün hansı növləri var? Məntiqi təfəkkür, yaradıcı təfəkkür və tənqid təfəkkür. Bunlar amma müəllim, açıqlamalarını verə bilmirəm də. Məsəl üçün, onlar yadı şəkil atasız qrupa üçün bizdə elə soruşa bilərlər, müəllim. Məntiq təfəkkür nədir, yaradıcı? Yox, elə bir şey soruşmazlar. Müəllim, mənə deyin görək, əgər bir kollektivdə işləyirsiniz, kollektiviniz sizi bəyənmir və siz bu halın qarşısını almaqdan ötürü özünüzü necə sevdirə bilərsiniz? Müəllim, mən özüm belə fikirləşirəm ki, mən yaxşı düşündəcəsəm, özümə qarşı yaxşı düşündəcəsəmsə, əgər dərim, onlar mənim, özüm yaxşı fikirləşirəm ki, özüm haqqında özümü. Onlar mənim ya dərs deməyim haqqında yaxşı danışa bilərlər, ya naliyyətlərim haqqında yaxşı danışa bilərlər.
Əgərlərim özümdə bəyənməyirlərsə, yenə də mən çalışıram ki, müəllim, səmimiliyimlə, mehribanlığımla onları özümə sevdirəm. Belə deyək də, mən deyirəm ki, ilk gündən bəyənmədilər də. Çalışarıq ki, birinci təmkinlə yanaşarıq özümüzü doğrultmağa. Bəli, yavaş ki, ilk gündən qaynayıb qarışmağa lazımdır. Doğrudur, müəllimə, tamamilə doğrudur. Müəllimə, mutizm nədir? Mutizm, müəllim, danışa bildiyi halda, danışmaqdan imtina etmək deməkdir. Bəli, doğrudur. Tolerantlıq nə idi, müəllimə? Tolerantlıq, müəllim, milli dözümlük. Dini dözümlük. Dini dözümlü. Dini dözümlüdür. Multikulturalizm nədir? Asayi xalqların dünyada yaşaması, müəllim. Yaxşı, bir-birinə qaynayıb qarışması deyək də. Yaxşı. Müəllimə, sinifdə özünüzdən asılı olmadan hər hansı bir kobud ifadə işlətmiş oldunuz. Yəni, kobud ifadələri yer verdiniz özünüzdən asılı olmadan və bunun fərqinə vardınız. Nə edərsiniz? Müəllim, ilk növbədə çalışıram ki, neçə ağzımın şagirdlərimin qarşısında ki, o bu ifadə işlətməyim ki, bu da mənim şagirdlərimə nümunə olsun. Əgər işlədərəmsə, şagirdlərdən üzr istəyirəm, bir də elə bir yanlışlığa yol vermərəm. Bəli, yəni qarşımızdakı insanın, belə deyim də, yaşının az və yaxud da çox olmayına asılı olmayaraq, insan birinci ilk adımı əgər səhv olduğu halda üzr istəmə bacarığı olmalıdır, mütləqdir bu, bəli. Bu özü də bir nəcibliyə əlamətdir əslində. Doğrudur, müəllimə. Başqa bir sual da verim, sizlə yekunlaşdırım. Tutaq ki, dəhlizdə gedirsiniz. Dəhlizdə gedərkən iki şagird bir-birindən dalaşdığını görürsünüz. Necə reaksiya verərsiniz? Amma tanımırsınız o uşaqları. Müəllim, ilk növbədə çalışıram uşaqları sakitləşdirəm və onların hər biri ilə, onları sakit bir mühit aparıb, onların hər biri ilə fərdi söhbət aparam və məsələni nə yerdə olduğunu öyrənməyə çalışıram. Bəli, amma ən birinci ayırd etmək lazımdır, onları konflikti aradan götürməyə çalışmaq lazımdır. Doğrudur, müəllimə. Təşəkkür, müəllimə, sizlə bu qədər. Aydın, müəllimə, bu vəziyyətlə bizim tanıma keçə bilərik. Əlbəttə ki, əlbəttə ki, sözsüz. İnşallah, uğur olsun, müəllimə. Soram, keçdik növbəti sualıma cavab verəcək mənim, deməli, Vəsilə müəllimə cavab verəcək. Vəsilə müəllimə, eşidirsiniz məni. Salam, müəllimə, axşamınız xeyir. Axşamınız xeyir, müəllimə. Müəllimə, müəllimlə şagirdin münasibəti necə olmalıdır? Müəllimlə şagirdin münasibəti qarşılıqlı olmalıdır. Müəllim çalışmalıdır ki, şagirdlə nə yaxın dost, nə də ki, belə deyim, həddən artıq nə açıq, nə də belə həddən artıq, belə üzr istəyirəm, nə açıq, nə də ki, belə, nə məsafəli olmalıdır, da belə deyək, məsafəli olmalıdır. Müəllimlə şagird məsafəli olmalıdır. Məsafəli olmalıdır, subyekt yanaşması olmalıdır, belə deyək. Bəli, müəllim elə olmalıdır, həmin şagird ona fikrin deyə bilsin. Hansı üslubda, müəllimə? Avtoritar yoxsa demokratik üslubda olmalıdır müəllimlə şagirdin yanaşması? Demokratik üslubda olmalıdır. Avtoritar üslubda nə baş verir ki? Müəllim şagirdin nasıl gözə baxar? O məcburiyyətdir, müəllimə. Avtoritar şagirdə obyekt gözündə baxmaqdır. Şagirdə heç bir sözlü qüvvə vermir. Bəli, verməməkdir də. Yəni, həm də ki, əvvəldən müəllim, bir müəllim olaraq artıq 25 il bizim təcrübə nəticəsində belə qənaətə gəldim ki, bir müəllim olaraq sinifə əvvəlcədən girəndə uşaq sinifdə elə bir qayda qanun yaratmalısan ki, uşaq öz fikrini deyə bilsin və uşaqda vərdiş yaratmalısan ki, şagird səhv eləyə bilər. Yəni, bu səhvi böyüklər də, şagirdlər də, hətta biz müəllimlər də bəzən eləyə bilərik. Risk eləmək uşaqlar bacarmalıdır. Yaxşı, sinifinizdə həddindən artıq həyəcanlanan şagirdiniz var. Bu həyəcanın qarşısını almaq üçün nə edərsiniz? Sinifimizdə bəli, həddən artıq həyəcanlanan şagird var. Həmin uşaqlarla, necə deyim sizə, əvvəlcə həmin onun o həyəcanını götürmək üçün birdən-birə ondan dərs soruşmaq yox, tədricən. Yəni, əvvəlcə uşaqda dərsə maraq belə deyim də, o yada çalışaram ki, yəni birdən-birə yəni həmin uşağın üzərinə getməyim də, tədricən. Tədricən ki, o həyəcanını
belə deyim də müəllimə, tövsiyə edərdim ki, bu formada deyərsiz. Birinci, həyəcanlanmağına heç bir əsasın olmadığını izah etməyə çalışaram. Və dərsin onun diqqətini, belə deyim də, dərsdən bir qədər uzaqlaşdırmaq, yəni o demək deyil, dərsə yox, başqa şeyə yönləndirmək, yox. Həyəcandan daha doğrusu uzaqlaşdırmaq üçün dərsi oyunlar əsasında quraram ki, oyunlar əsasında qururam ki, oyun olanda uşağa daha maraqlı olur. Və belə deyim də, həyəcanı azalır, fikri yayınıraq, istər-istəməz, belə deyim də, adaptasiyası yönəlir sırf nəyə? Oyuna. O halda, hə, görürsünüz ki, rahat mühit şəraiti, rahat təlim şəraiti yaradırıq onlara, ondan sonra bəli düzəlir. Yaxşı, müəlliməm, bəs mənə deyin görək, tutaq ki, sinifdə dərs deyirsiniz, dərs dediyiniz zamanı qapını bir valideyn döydü, içəri daxil oldu. Valideyn içəri daxil olarkən çox aqressiv şəkildə, hətta belə tənqidi və təhqir edici ifadələrdən çıxış edərək sizə belə doğru yürüməyə çalışırdı. Döymə məqsədi ilə yox, dalaşmaq məqsədi ilə, yəni sadəcə söz vasitəsi ilə belə deyim də yürüş edirsə doğru. Hansı addım atarsınız? Deməli, müəllimə, əgər valideyn, əgər o sinifə gəlib çatana kimi hər halda məktəbdə, belə deyək də, ora gəlib sinifə girmək üçün harcısı məktəb nümayəndəsi və yaxud o qapıçılar, belə deyək də, qapıda durur da, nəzarətçilər, onlardan icazə alıb getməlidir. Yox, həm də onun əgər onlardan rəsmi... Onlardan yox, sırf bir dənə direktordan icazə almalıdır. Əgər əvvəlcə, yəni ki, heç dərsi pozulmadan, əgər onun əlində direktordan, belə deyək də, sənət mi deyim və yaxud da deyək ki, direktordan icazə almışam ki, heç mən dərsi pozulmadan, yəni ki, əgər onun fikrini bilirəm də, yəni biləcəm də simasından ki, bu nə vəziyyətdə sinifə gəlibsə, mən çalışaram dərsi yola verdikdən sonra o ilə bu barədə söhbət edim. Əvvəlcə, əvvəl düzdür, tənqid, təhqir qəbul edilməzdir. Amma tənqidini qəbul edib, yəqin ki, qiymətləndirib nəticə çıxararam özümdə və çalışaram ki, bir də belə hal təkrar olmasın. Əgər məndə, yəni, yəni bir səhv varsa. Bəli, tənqidə qarşı aydınlıq gətirib, tənqidin həqiqətən yerli yerində olduğunu düşünəriksə, o halda bəli, nəticə çıxarıb, o arada olan çatışmazlığı düzəltmək lazımdır. Ola bilər ki, nus mənim də olsa, yəni biz də insanıq da, ola bilər səhvimiz olar. İnsan o səhvini görür, qıraqdakı daha dəqiq görür. Bəli, o deyir, xalqın gözü tərəzidir deyirləri, bəli, kənar daha tez görür, bəli, doğrudur, tamamilə doğrudur. Bircə dəqiqə müəllimə. Bəs mənə deyin görək, müəllimə, alt standartın hansı funksiyaları var? Deməli, standart deyəndə, standart, alt standartın bənzimo xətti var, alt standart var, bir də ki, əsas standart var da. Alt standart əsasən şagirdin bilik və bacarığını səviyyəsinə qoyulmuş dövlət tələbidir, alt standart. Yəni, belə deyək də... Həm də bu alt standart müəllimə, summativ qiymətləndirim, sinifdə summativ qiymətləndirilmənin məncə aparılmasını da təmin edir alt standart. Belə başa düşürəm mən. Təlimin məzmununun davamlı inkişafını təmin edir, inteqrativliyi təmin edir, məqsədlərin dəqiq müəyyən edilməsində etibarlı zəmin rol oynayır mütləq şəkildə. Bir də təlim strategiyaların seçilməsində mühüm rol oynayır. Məsələn, deyirəm ki, hansı strategiyadan istifadə edəcəksə onları. Mən hansı iş üsulları var? İş üsulları? Bəli. Hansı iş üsulları tanıyırsınız? Hansı iş formaları var? Hansı iş üsulları? İş üsulları, məlumə, cütlərlə iş o formadır. Deməli, formalar cütlərlə iş, fərdi cütlərlə, qrupla bir də kollektivlə var. Sonra bir də məlumə, üzr istəyirəm, necə dediniz? Hansı iş üsulları var? BİBÖ, məsələn? Hə, BİBÖ, Venn diagramı var, kalister var, qərarlar ağacı, qar topası, sonra sinif küclər var, sonra mən kiməm, sonra... 3-2-1 var. Venn diagramı. Və s. Məlumə, bullying nədir? Bullying, müəllim, deyək ki, başqaları tərəfindən gücə, belə deyək də, güc tətbiq edilmiş insanlar, belə, necə deyim sizə. Zorakılıq deyək də. Zorakılıq görmüş, zorakılıq görmüş insanlar. Təzyiqə zorakılığa məruz qalmadı bu ingilisində. Qalmış insanlar. Bəli, yaxşı.
Mən məhz sinifinizdə intihar məktubu tapdınız, hansı addım atarsınız? Əgər intihar məktubu tapmışamsa sinifimdə onu çalışaram, özüm araşdırım. Yox, görsəm ki, məni aşır. Yəni, əgər o sinifə dərs deyirsə, sizin sinifinizin şagirdisə, mütləq şəkildə o xəttindən tanıyır lazım. Bu heç. Tanıyırsınız ki, kimdir? Bildiniz. Tutaq ki, deyirəm ki, məsələn, Musa adında biridir. Hə, tanıdınız. Nəyi dərsiniz? Əgər həmin şagird məktəbdədirsə, yəni sinifdədirsə, konfidensiallığı qorumaqla, gizliliyi qorumaqla onun valideyninə xəbər verərəm. Yəni çalışaram özüm həll edim valideyninə. Həm də məktəb rəhbərliyi. Yox, yox, yanlış addımdır. Valideyn ən son variantdır. Birinci dərəcədə məktəb psixoloquna. Məktəb psixoloquna. Bəli, məktəb psixoloquna, məktəb psixoloquna, məktəb rəhbərliyinə bildirərəm. Əgərləri Yox, xeyr, əgər tapmışamsa sinifdə, yəni o şagird sinifdə yoxdursa, yəqin ki, müəllim, onda dərhal valideynə xəbər vermək lazımdır. Yəni, ola bilər ki, o uşaq o gün gəlməyib, bad verə bilərlər. Belə bir şey eləyə bilərlər ki, birinci psixoloqla danışacaqsınız, psixoloqla o uşağın lazım olar evinə gedəcəksiniz və yaxud da ki, psixoloqla hansı addımlar edəcəyinizə dair məsləhət alıb. O addımlar əsasında ən son versiyada valideyni işə qatırıq. Çünki nəyə görə? Bəlkə elə valideyndən doğan bir səbəbdir. İntihara təşəbbüs yaranır. Məsələn, imtihan qabağı şagirdlərə qarşı edilən təzyiqlər olur. Deyir ki, məsələn, sən zəif yıxsan, ged özünü belə ləginə, mən zaman üçün də xar eləmə, belə bir hallar olur da. Düz deyil. Bu da intihara təşəbbüs dəsində. Və yaxud da ki, ailə daxili münaqişələr ola bilər. Ana ilə atan arasında, məsələn, ayrılma səbəbləri olur, boşanma səbəbləri ola bilər. Bu uşağın psixologiyasına çox pis təsir göstərir. Düşünür ki, bəlkə mən onlara maniyəm. Mən olmasam, daha yaxşı onlar, belə deyim də, mehriban olarlar mənim, məsələn, olmamağıma görə. Yəni, bu kimi pozunluqlar yaranır. Bəlkə də fikirləşər ki, uşaqdır da, mən belə eləyərəm, onlar ayrılmaz, ya dalaşmazlar, belə qorxutmaq kimi olar. Bəli. Belə bir şeylər də ola bilər. Yəni, bunlar mütləq şəkildə, bəli, nəzərə alınmalıdır, mütləq şəkildə. Bir də ki, mən özüm istəyirəm, əgər elə bir şey tapmışamsa, mən sinifdən çıxıb onu vermək olar da, cəhd çatdırmaq olar. Yəni, bilirəm ki, bu vəziyyət, yəni, çətindir. Yoxsa dərsi qoyub çıxmaq olar, yoxsa necə? Birdən sual verdilər. Dərsi qoyub çıxmaq yox, dərsdən sonra. Dərsi qoyub çıxmaq olmaz, yox. Dərsdən sonra bu hal. Olmaz da, nə olmaz. Nə olur olsun 45 dəqiqəni, çünki Allah göstərməsin, bu uşaq aləmidir. Siz çölə çıxdığınız məqamda uşaq da bir-birini itələyə, partanın üzərinə çıxar, partadan yıxılar, bir, məsələn, gicgahı dəyə bilər və yaxud da uşaq da hər cür hadisə baş verə bilər, məsələn, elektrikləri yanına toxuna bilərlər, xüsusən ibtidai siniflər biraz təhlükəlidir, yəni onlar ümumiyyətlə uşaq aləmidir. Məsələn, bir mərtəbəli məktəblər var ki, pəncərə açarlar, tullanarlar, neynəyərlər. Yəni, bu kimi halların əslində yol verilməzdir. Ümumiyyətlə, 45 dəqiqə hökmü sizdədir. 45 dəqiqədən sonra, bəli, müraciət edə bilərsiniz. Bu halda. Oldu, Vəsilə müəllimə, sizlə də bu qədər. Təşəkkür. Keçdim növbəti. Müəllimə, heç... Bir dəqiqə. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Müəllimə. Bəli. Mən biraz ürəyim incidir, sizi dinləyirəm. Mən biraz ürəyim incidir, cavab verə bilməyəcəm sizə. Tamam, dinləyirəm onu. Yaxşı, narahat olmayın. Oldu mənə, buyurun, Allah kömək olsun. Digər müəlliməmiz nəsə deyirdi? Bəs müəlliməsi nəsə dediniz? Mən deyirəm ki, müəllimə belə cavab versək, yəqin ki, anlar. İndi birinci dəfədir bizdə. Əlbəttə ki, təbii ki. İnşallah yaxşı olacaq. Yaxşı olacaq inşallah. Rabiyə müəllimə, siz cavab verəcəksiniz müəllimə. Eşidirsiniz məni, Rabiyə müəllimə? Eşidirəm. Rabiyə müəllimə, mənə deyin görək, deməli, inteqrasiyanın hansı növüdür ki, məsələn, 4-cü sinifdə də Azərbaycan dili, 5-ci sinifdə olan Azərbaycan dili mövzusu ilə, 4-cü sinifdə olan Azərbaycan dili mövzusuna bir-birinə inteqrasiya edirik. İnteqrasiyanın hansı növü olar? Və yaxud da 4-cü sinifdə dərs deyirsiniz, 3-cü sinifdə olan hər hansı bir mövzu ilə, Azərbaycan dilində olan hər hansı bir mövzu ilə inteqrasiya edirsiniz. İnteqrasiyanın hansı növü olar? Fənlər arası. Yox, Azərbaycan dili daha qısıdır. Nətər fənlər arası oldu? Fən daxili?
Fən daxili, bağışlayın, fikrim getdi. Fən daxili üfüqü yoxsa şaquli? Şaquli. Şaquli, bəli, doğrudur. Amma məsələn, 4-cü sinifdə dərs deyilsə, Azərbaycan dilindən, məsələn, 1-ci bölmədə olan mövzu ilə 6-cı bölmədə olan mövzunu inteqrasiya edilsə, bu üfüqü olacaq, fən daxili üfüqü. Sonra, mənə deyin görək, məzmun standartı nədir? Məzmun standartı məzmunun tələblərinə uyğun cavab verən... Xeyr. Şagirdlərin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir. Şagirdlərin bilik və bacarıq səviyyəsinə qoyulmuş dövlət tələbidir. Müəllimlər, mən PDF-ə açıb videonu çəkməyə çalışıram. Nəyə görə? Sualları verəndə özünüz də həmin video zahata baxanda sualın cavabını da özünüz orada görə biləsiniz deyə. Buna görə formada çəkirəm video zahatı da. Məndə PDF-lərin heç biri açılmır. Elə demək olar ki, mən elə hazırlıqsız kimiyəm. Niyə açılmır mənimə? Sizdə PDF proqramı yoxdur yəqin. Niyəsə, nə biləm, deyirlər, telefonda biraz zəif olanda yüklənmə. Yox, o ilə deyil mənimə. Ola bilsin, telefonunda PDF proqramı yoxdur. Dərsdən sonra mənə yazın, mən sizdə PDF proqramı deyim, yükləyin, düzələcək ondan sonra. Word proqramı yükləyin, o ilə düzələcək. Yaxşı, istənilən PDF açacaq. Oldu mu? İstəyirsiniz, onda mənimə qalsın, sizdən gələn dəfə yoxlayarsınız ki, sual cavab eləyərəm. Evi yoxdur, olsun. Tamam, yaxşı mənim. Onda sizə gələn dəfə sual cavab eləyəcəm. Sualıma cavab versin o zaman mənim ki, Maya Məlmə, mənim keçən dəfə olmadınız. Geçen defa olmamışam, ben de dersin yerini bilmemişim. İndi işte bir an ki mezmun xəttindən danışırsınız. Dersi hazır değilsiniz. Ümumi suallara belki daha, belki bilərəm mənim. Kuru kulumu yok. Bilərəm. Kuru kulumu yok. Kuru kulumu yok. Yaxşı. Mutizmin hansı növləri var? Mutizm danışa bilən, lakin bəzən sinifdə növlərini bilmirəm məlim. Mutizmin növləri total də var. Total mutizm var, bəli. Selektiv mutizm, bir də total mutizm var. Onları bilmirdim. Mən məsələn, nədə var məlim? PDF-də var məlimə, PDF-də var. Sinifdə şagirdlərdən bir neçəsi saqqız çeynir. Neyini yersiniz? Sinifdə şagirdlərdən bir neçəsi saqqız çeynədiyini görsəm, əvvəlcə onların adını çəkmədən sinifdə saqqız çiynəmək olmaz haqqında belə bir məlumat verərəm. Yəni, uşaqlara hiss etdirərəm ki, sizdən danışıram. Əgər görsəm ki, onlar buna əhəmiyyət vermirlər, o zaman yaxınlaşaram. Hər üçünə belə hiss etdirərəm də, yəni elan edərəm ki, adını sinifdə çəkərsiz, saqqız çiynəmək olmaz. Adını çəkərsiniz, sinifdə pərt eləyərsiniz, yoxsa necə? Əvvəlcə adını çəkmərəm, sadəcə sinifdə saqqız çiynəmək olmaz haqqında danışaram. Yox, əgər görsəm ki, uşaqlar buna əhəmiyyət verdilər, əhəmiyyət versələr adlarını çəkmərəm, əhəmiyyət verməsələr adlarını çəkərəm. Yox, yenə də ad çəkməməliyik məlumə. Birinci, siz demiş, ümumi məlumat verməlisiniz. O deyir, sözü atıram ortalığa yəsi götürür. Məsələsində, bəli. Ümumi danışıq aparırsınız, görürsünüz, yox alınmır. Yes və mimikalar vasitəsindən bildirməyə çalışıram, amma ad çəkmərəm. Ad çəkmək yenə pərtləməyə gəlib çıxır. Yəni, yes və mimikalar vasitəsilə izah etməyə çalışmaq lazımdır. Yaxşı, mənimə, şagirdləriniz sizi həddindən artıq əsəbləşdiribdir. Hansı tədbirlər görərsiniz? Əvvəla mən təhsil ili başlayanda sinifdə tərtib etdiyim gözləntilər, qaydalar, prosedurlar yazanda uşaqlara yəqin bu haqda bir hansı prosedurda və yaxud gözləntidə və yaxud qaydalarda bunun haqqında bir məlumat yazmış olaram. Əvvəlcə onu uşaqlara göstərməyi bir, necə deyim, elan etmədən, yəni yada salmaq məqsədi ilə
o yazdığımız o davranış qaydalarını göstərməyə çalışaram. Əgər uşaqlar başa düşməsə, başa düşməsə də onların adlarını çəkmədən, yəni mən də onlara qoşulub onlar kimi əsəbləşmədən, uşaqların məni əsəbləşdirən etdikləri hərəkətin qarşısını almaq üçün sual yadından çıxdı müəllimə. Uşaqlar məni əsəbləşdiriblər. Bəli, şagirdlər sizə həddindən artıq əsəbləşdirib nə edərsiniz? Hansı tədbirləri görürsünüz? Şagirdlər həddindən artıq əsəbləşdiriblərsə yenə də mən öz müəllim olduğumu, təmkinli olmağımı qoruyaram. Yəni uşaq həddimi aşmadan öz mədəni davranışımla, müəllimə aid olan davranışla uşaqların etdikləri səhvlərə yanaşaram. Amma yəni onlardan kobud rəftar etmərəm. Çalışaram ki, uşaqlar öz səhvlərini başa düşsünlər. Müəllimin əsəbləşməsinin səbəbini başa salmağa çalışaram ki, yəni sinifdə etik davranış qaydalarını gözləmək lazımdır. Gözləntilərimizi yada salaram, qaydaları xatırladaram. Uşaqların başqa, məsələn, şagirdin özündən fərdi danışıq aparandan sonra mənim valideynə gördüz bir faydası yoxdursa valideynə bildiririk. Ən son halda yenə nəticə olmasa və məktəb rəhbərliyinə bildirib bir tədbir görməsini xahiş edə bilərik. Bəli. Müəllimə, şagirdləriniz sizi sevməsə nə edərsiniz? Şagirdlərim məni sevməsə, yəni çalışaram ki, mən elə bir müəllim olmayım ki, şagirdlərim məni sevməsin. Çünki əgər şagird müəllimi sevmirsə, onda o fənni heç sevməz. Heç bir zaman sevməz, oxumağa meyilli olmaz, dərsə, məktəbə marağı olmaz. Çalışaram ki, özümü, belə deyim, cilovlayıb, özümü ələ alıb, oyunlardan, simulyasiyalardan, rollu oyunlardan uşaqları maraqlandıran bir dərs quraram və o uşaqlarda dərsə qarşı, özümə qarşı sevgi yaratmağa çalışaram, uşaqlara fərdi yanaşaram, onların xarakterləri ilə, onlara uyğun, onların hansının nəyi sevdiklərini çalışaram ki, öyrənim, diferensial təlimdən istifadə edeyim. Uşaqlarda gəzintilər zamanı və yaxud da belə dərslərimiz var, məsələ fiziki tərbiyə dərsində, musiqi dərsində uşaqların sevdiyi rəqslərlə, sevdiyi mahnılarla, onlarda özümə qarşı bir rəğbət yaradaram, özümə qarşı bir sevgi yaradaram. Yəni uşaqlara qayğı ilə yanaşsam, onlarla yaxınlıq etsəm, düzdür, müəllim dost olmamalıdır, amma uşaqlarla o qədər yaxın münasibət qurmalıdır ki, uşaqlar müəllimlə bir, belə deyim, yəni müəllimin onların qayğısını çəkdiyini hiss etməlidirlər. Müəllimin onlara qarşı sevgisini hiss etməlidirlər. Belə bir ifadə var da, deyir ki, sən şagirdə qarşı bir addım at, o sənə iki addım geri qayıdacaqdır. Həqiqətən də doğru söhbətdir. Yəni, göstərdiyin sevginin iki qatını inanın ki, göstərilir. Doğru söhbətdir. Tamam, müəllimə, deyin görək mənə, təhsil verənin hüququ nədir, vəzifəsi nədir? Təhsil verənin hüququ nədir? Bəli. Hüquq vəzifə borcdur. Vəzifə borcdur. Bəli. Yəni, hüquq, bu borcu yerinə yetirməli. Hüquq isə seçimdir. Bəli. Yox. Hüquq seçim, belə deyə bilər ki, hüquq sənin tələb etdiyindir. Vəzifə səndən tələb olunandır. Borcumuzdur. Hüquq seçim, vəzifə borc, belə də deyə bilərik. Bəli. Hüquq seçim, vəzifə borc. Bəli. Mənim qanunun aliliyi prinsipində nə deyilir? Qanunun aliliyi prinsipində deyilir ki, hər bir Azərbaycan Respublikasının qanunları, konstitusiyası, həmçinin daxil olduğu Azərbaycan Respublikasının qanunun aliliyi, indi qanunçuluq sözü ilə dedilər, əvəz olmuşdu. Qanun səviyyəsində, yəni qanun səviyyəsində əməl etməyə borcludur. Bütün qanunlarına əməl etməyə, bəli. Bütün qanun,
Bəli, Azərbaycan Respublikasının konstitusiyasının qanunlarına. Məl etməyə bu. Həmçinin dövlətlər arası bağlanmış müqavilə və bəyannamələrə. Heç birini yox, müəllim. Onu xüsusilə əzbərləmişdim, artıq unutmuşam. Olan işin müəllim, o hamıda olur. O hamıda olur. Əsas odur, mahiyyətini başa düşək. Yaxşı, müəllim. Yəni, qanunları qorumalıyıq da, dərsdə, məktəbdə. Müəllim olduğumuza görə, Azərbaycan Respublikasının bütün qanunları qarşısında müəllim, Maya müəlliməni təltifləndirib mükafatlandırırlarsa, Maya müəllimənin bu hüququdur, yoxsa vəzifəsidir? Hüququdur. Hüququdur. Maya müəllimə müxtəlif qrant layihələrdə çıxış eləyir, iştirak edir. Hüququdur, vəzifədir. Çıxış edir. Bu çıxış edir, hüququdur. Hüququdur, iştirak etmək, çıxış etmək hüququnuzdur. Yəni, seçim deyil, istəsəm qrant layihəyə qatılarım, istəsəm qatılmaram. Bu, məndən asılı olan bir şeydir. Tamam, yaxşı. Bəs mənə deyin görək, dövlətlər arası bağlanmış müqavilələrə əməl etməyə borcludur. Hüququdur, yoxsa vəzifədir? Dövlətlər arası bu bağlanmış müqaviləyə əməl etməlidir. Bəli. Bu müəllimin vəzifəsidir. Şagirdləri vətənpərvərlik ruhunda yetişdirmək hüququdur, yoxsa vəzifədir? Bu da vəzifəsidir, müəllim. Sertifikasiyadan keçmək? Sertifikasiyadan keçmək müəllimin vəzifəsidir. Kimlər pedaqoji fəaliyyətlə məşğul ola bilməz? Hamilə qadınlar. Necə müəllim? Pedaqoji fəaliyyətlə məşğul ola bilməz. Yox, pedaqoji fəaliyyət. Yəni, müəllim kimi fəaliyyət göstərə bilməz kimlər? Pedaqoji fəaliyyətlə məşğul ola bilməz. Həbs olunmuş insanlar. Bəli. Sonra ağır xəstəliyi olan müəllimlər. Bəli, yoxsuz xəstəliklər, ağır xəstəliklər. Yoxsuz xəstəliklər. Bəli. Sonra etik davranış qaydasını pozduğuna görə etik davranış qaydalarını bəli pozduğuna görə cərimə olunmuş işinə xitam verilmiş şəxslər bir il ərzində fəaliyyət göstərə bilməzlər bəli sonra bir də ki ağır cinayət ikinci şansından kəsilmiş müəllimlər Yox, elə deyil mənim. O, artıq işinə xitam verildi, ərizəsini yazıb çıxırsa, növbəti ildə miqdə iştirak edib pedaqoji fəaliyyətlə məşğul ola bilər. Amma C70 maddəsi yazılıbsa, artıq onun əməkdavçasını o halda bəli, o halda olmaz. Tamam, müəllimə bir dənə də sual verim, sizlə də yekunlaşdıraq. Dinindən, cinsindən, irqindən asılı olmayaraq, ayrı seçkiliyə qəti şəkildə yol verilməməlidir. Hansı prinsipdir? Dərəssizlik bilmişsidir. Doğrudur, müəllimə. Təşəkkür, çox sağ olun. Sağ olun. Sualıma cavab versin, Sevinc müəllimə. Sevinc müəllimə, eşidirsiniz məni. Sevinc müəllimə, səs açaq. Aygün müəllimə. Aygün məmə, mənim səsim gəlir. Məmə, ümumiyyət səsimi eşidirsiniz. Əlbəttə, müəllim. Bir ara səsim gəlir. Aygün şəkildə eşidir. Mənim səsiniz gəlir, bəli. Eşidirik. Səs açmırlar bəs. Aygün məmə. Eşidirəm. Məmə, sağ cavab eləyək. Eləyəm, yalnız. Tamam. Metodikadan verin, bana alın. Kurikulumdan verim. Bəli. Psixoloji suallar verməyim? Verin, ondan da verin. Hə, tamam. Yox, işindən də verəcəm, onsuz da qarşıq verim sualları. Tamam. Biraz çətin verməyim, onu deyirəm. Çətin verməyim? Hazırlıqsız anlayın. Hə, eləm deyirsiniz hazırlıqsız ki, verin, çətin verin. Mən də ona görə deyirəm. Xeyr, Mərmə, bir dəqiqə üzr istəyirəm. Buyurun. Bir daha vaxtsa yəqin tərcümə halı bir dəfə də soruşacaq sizə, mərmələr. Özünü təqdim etməni. Bəli. Bəli,
Bəli. Tərcümə halı yox, özünü təqdim etməli, soruşacağam əlbəttə. Özünü təqdim etməli. Hə, bəli. Aygün müəllimə. Bəli, özünü təqdim etməni, üzr istəyirəm, bağışlayın, yersiz danışdım. Özünü təqdim etməni müəllim, biz bir dəfə üzündən oxuyaraq demişik. Mən nə qədər çalışıram ki, videoya çəkim, özüm danışım, özüm-özümə baxım. Müəllim, sərbəst danışa bilmirəm, onu müəllimlər biz deyil. Görüntünü açdıracağım, sizə danışdıracağım növbəti dəfələrdə. Görüntünü açdıracağım, danışdıracağım. Ən çox bal ona verilir də, ona görə məncə. Özüm, mən sərbəst danışa bilmirəm. 8 baldır, bəli. Narahat olmayın müəllimlər. Görüntünü açdırıb danışdıracağım. Aygün müəllimə, laf verək müəllimə. Müəllimə, mənə deyin görək. Mənə deyin görə. Südabə müəllimə, siz iki dəfə daxil olmuş müəllimə deyəsən. Sizə sual verirdim nədən? Dediniz müəllimə, kurikulumdan çox da çətin olmasın, amma belə deyim də, suallar verin, amma o qədər də hazırlıqlı deyiləm. Düzdür? Müəllim andını bilirik müəllimə. Bəli, müəllimə, eşitmədim. Müəllim andını bilirik. Müəllim adı, müəllim. Bilirəm, bəli, deyən yadımdan çıxıb. Müəllim, bayaq müəllimə dediyim müəllim. Yadımdan çıxdı balmaz. Tamam, yaxşı. Müəllimə, mənə deyin görək, mənə deyin görək. Belə deyim də, etik davranış prinsipləri çərçivəsindən hansıdır ki, məktəbiniz haqqında, təhsil müəssisəsi haqqında da və yaxud da ki, işçilərə, təhsil müəssisəsində çalışan işçilər haqqında yanlış məlumatların yol verilməsinə şərait yaratmırsınız, kütləvi informasiya vasitələrinə doğru, düzgün məlumatların verilməsinə çalışırsınız. Hansı olur? Qərəzsizliyi olandır, məlum. Yox, ictimai etimad. Cəmiyyətə inandırmaq, kütləvi informasiya vasitəsi məsələn, cəmiyyətə inandırmaq. Yaxşı, müəllimə, hal-hazırki dövr üçün, necə uşaqlar sizin üçün problemlidir? Problemli uşaqlar necə uşaqlardır? Problemli uşaqlar agresiv uşaqlar olur mənim məncə. Yox, o agresiyasının müəyyən səbəbi var, yox. Problemli uşaq o demək deyil, mənimə dərsdə sırf ancaq problem yaradır. Helə yox, bir var dərs oxumayan uşaqlar, yoldaşlarına mani olanlar. Bir var, məsələn, ola bilər ki, yoldaşlarına mani olmur, dərsi heç bir, yəni belə bir şey halı yoxdur da. Amma mənimə, ailə daxili münaqişələr nəticəsində psixi pozğunluq getirdir. Bunlar aqressiya yaranır o uşaqlarda. Sonra, məsələn, zorakılığa məruz qalan uşaqlar var. Zorakılığa məruz qalan uşaqlar var. Bullying. Bəli, ailə daxili zorakılıq ola bilər, yoldaşlar arasındakı zorakılıq ola bilər. Çünki bilirik ki, hegemonluq var. Bizim yəni cəmiyyətimizdə hegemonluq var. İstəyir uşaqlar arasında, istəyir böyülər arasında var. Mütləqiyyətdir bu, var. Bir də var ki, müəyyən problemlərdən dolayı erkən yaşdan işləməyə məcbur qalan şagirdlər var. Məsələn, ailənin maddi durumu çatmır, uşaq işləməyə məcbur olur. Olur ki, məsələn, yuxarı siniflərdə bu hallar daha çox hiss olunur. Məlumə, Azərbaycan dilində məzmun xəttini sadalayın mənə. Azərbaycan dilində məzmun xəttini. Dinləyib anlama, danışma, məlum. Oxu, yazı, oxu, dil qaydaları. Yaxşı, bəs riyaziyyatı deyin. Riyaziyyat, məlum. Riyaziyyat. Vəsləməmə səsi bağlayıq. Ədədlər gəlməyələr. Ayda, ədədlər gəlməyələr. Vəsləməmə səsi bağlayıq. Aygüməmə deyin. Buyurun. Heç. Birincini deyin, başlığın deyin. Dedi də məlumə, ədədlər və əməllər. Hə, ədədlər, əməllər, cəbi, sonra həm, ay məlum, yadımdan çıxıram, lahat. Valla oxumuşam. Məlumə, onu öyrənmək lazımdır. Hər bir müəllim öz məzmun xəttini əzbərdən bilməlidir. Vəsləməmə deyin. Deməli, riyaziyyatda ədədlər əməllərdir.
Həndəsə riyaziyyatda ədədlər əməllərdir, həndəsədir. Bir də ki, deyəcəm, yox, ədədlər və əməllər cəbir və funksiyalardır, həndəsədir, ehtimal və biri də ehtimaldır. İhtimal statistika. Şəhnaz məhməsi sar yazı deyin görək riyaziyyatı. Əməllər sırası, cəbir və funksiya, ölçmə, həndəsə, statistika və ehtimal. Statistika və ehtimal. Bəli. Aygün müəllimə, mənə deyin görək müəllimə. Bayaqlar dedik əslində, sertifikasiyadan keçmək sizin hüququnuzdur yoxsa vəzifənizdir? Vəzifənizdir. Kimlər sertifikasiyadan keçmirlər? Kimlər seçmirlər mənim? Yəni, hamilə qadınlar, sonra xəstələr. Yox, yəni, saçdım. Hamilə qadınlar, bir də 5 il tamam olanlar məncə sertifikasiyadan keçir. Tək başına uşaq böyüdənlər də, müəllimə üzr istəyirəm. Tək başına uşaq böyüdən, məsələn, ola bilər ki, övladını tək başına böyüdən atalar ola bilər. Bəli. Sonra, məsələn, deyək ki, əgər tutarlı bir səbəbi varsa, səhhətində müəyyən bir problemi ilə bağlı. Bəli, bildim onu demək ki, bir il müddətinə sertifikasiyadan azaddır. Məsələn, mən keçən dəfə nümunə gətirmişdim ki, bir müəllim yıxılmışdı. Bəli, yıxılmışdı, onurğa sümüyündə zədələnmə baş vermişdi. Ona bir il, məsələn, ikinci şans sayəsində getməli idi. Həmin müəllimi saxladılar, növbəti il imtihan verildi. Gedə bilmir, axı reanimasiyada yatır bu adam, necə gəlsin? Bəli, mənim. Sonra bir də analıq Məzuniyyətindən qaydan bir il müddətinə o da. Bəli, bunlar bir il yox, əslində o 180 gün eləyiblər, 6 ay. 180 gün, 6 ay eləyiblər, 6 ay keçəndən sonra artıq sertifikasiya imtahanına buraxılırlar. Sonra bir də ki, başqa kimlərdir? MİQ-nə işə qəbul olanların 3 il. Hə, 3 ildir, onlar 3 ildir mənim. Bir də 3 dəfə sertifikasiya imtahanı verənlər daha azaddır. Mənim oradan ondan sonra keçirilir sertifikasiya. Necə? 3 dəfə verəndən sonra mənim keçirilir sertifikasiya. Yox, 3 dəfə keçirilir, vəssalam. Mənim ömrümüz qutaracaq o 3 dəfəyə kimi. Ya Allah eləməsin. 3 dəfə sertifikasiyadan keçənlər. Digər sertifikasiyanın, yəni dördüncü yoxdur da, əgər qərar dəyişilməsə, dördüncü yoxdur. Tamam. Müəllimə, bəs mənə deyin görək, konstitusiyamız nə vaxt qəbul olunubdur? Konstitusiyamız, mən bilirdim, onu dəyənim deyəcəm. Noyabrın 12-si məncə, mən 1995-ci. Bəli, doğrudur. Üst edin, mən. Doğrudur, müəllimə. Müəllimə, hər bir şəxsin təhsil alma hüququ var, yoxsa fərq var? Hər bir adamın deyəndə, hər adamın təhsil alma hüququ var. Var, bəli. Neçə ili təhsil almaq məcbur edir? 9 illik. Ümumi təhsildir müəllim onun. Bəli, ümumi orta təhsil. Bəli. Mənə tam orta təhsil neçənci siniflərə əhatə edir? 10-11 müəllim. Bəli, 10-11. Yaxşı. 11, bəli. Müəllimə, belə deyim də, müəllimlik sindromu nədir? Müəllimlik sindromu müəllim olmaqdır, müəllim. Bir də bildiyini karşısında şahidir. Sindrom xəstəlikdir. Müəllimlik xəstəliyib. Yəni, bildim, müəllim. Göz xəstəliyi olan müəllim. Bildim, oxumuşam. Gözündə problem olmaq, sonra ürəyində qüsur yaranmaq. Ürəyində qüsur olan, bəli. İşdə gəzməkdən ayaqlarında damarların çıxması, belə falan. Müəllimlər, müdaxilə eləməyin, xahiş eləmə, Aygün müəllimə özü desin. Müdaxilə eləmək olmaz. Aygün müəllimə deyin.
gözündə ha. problem olma, bir də ürəyində müəllim. Vallahi yadımdan çıxıbdı. O qədər orada yerməklə problemləri bağlı, var. Yeməklə bağlı, gün ayıq üzərində qalırıq da müəllimə. Varikoz damar genişlənməsi məsələn. Sonra həzm pozğunluğu, qastrit, çünki mənim normal şəkildə qidalana bilmirik məsələn. Həddindən artıq iş rejimimizin fiziki olmasını, daha doğrusu zehni olmasını nəzərə alaraq baş ağrılarıdır. Sonra əsəb xəstəliyi ola bilər. Bir də ki, müəllimə bizlərdə olan qadın müəllimlərdə faringit xəstəliyi deyirlər, boğazla bağlı. Bəli, əsas yani, budur müəllimə. Bəli, peşə xəstəliyimizdən, yəni müəllimlik sindromu. Keçən dəfə bir müəllimimiz vardı, müəllimlər, deməli, yazıb ki, Facebookda müəllimlik sindromuna tutulmuşam. Allah hamınıza kömək olsun, belə bir şey yazıb. Mən də yazdım ki, sizin kimi müəllimlik sindromuna tutulmaq istəyən o qədər miktlər var ki, halımıza şükür eləyək. Çülür, indi miktlər dəstəliyik ki, biz desin, müəllimə biz desdirik demək. İndi həqiqətən, yəni, əslində peşəni sevirsə, peşənin xəstəliyini də qəbul edirik. Cidən, yəni, görsün, normal faringit deyəndə artıq normal bir şey qarşılayırıq ki, hə, bu var hamımızda. Həsəb deyəndə, baş ağrısı deyəndə deyirik, hə, zehni işinə bağlı olaraq, məsələn, şagirdlərlə, cəmiyyətli insanlarla, əlaqəyənlə asılı olmayaraq, yəni, bu normal kimi qarşılayırıq. Və yaxud da mədə problemi deyən kimi deyirik, bütün müəllimlərdə var. Yəni, bu, ayaqda, damar. Bəli. Sonra müəllimə, bir sual da verim sizə. Sizdən hansı rəngi xoşlayırsınız desələr, hansı rəngi deyərsiniz? Bütün rəngləri xoşlayıram müəllim. Amma vacibdir müəllim, onu deyim. Bəli, niyəsini deyəcəm sizə, buyurun. Mən bunu da bilmirəm, ey mən. Mənim, əlvan rənglər desəniz olar. Bayrağımızdakı rənglərdən sadalaya bilərsiniz ki, qırmızı, yaşıl, məsələn, yaşıl deyə bilərsiniz ki, məsələn, dünən bir müəllimizə sual verdim. Dedik ki, məsələn, yaşıl təmizlik, təbiətin təmizlənməsi, oksigenimizdir. Amma, dedim, İslamçılıqla da əlaqələndirə bilərsiniz. Göy rəng türkçülüyü bildirir. Qırmızı rəng, belə deyim də, şəhidlərimizin qanı, ucalıq, məsələn, müqəddəslik rəmzidir. Bunları bildirə bilərsiniz, məsələn. Bir də qırmızı rəng həmçinin sevgi rəmzidir. Belə deyim də, insanlara öz qarşı olan öz sevgini, məhəbbətinə ifadə edə bilərsə qırmızı rənglə. Açıq əlvan rənglərin adlarını çəkə bilərsə, deməyim, məsələn, qaranı sevirəm, qara bədbinlikdə ona görə, yəni. Biz deyək, qara çox vaxtı qadınların əksəriyyətinin sevdiyi bir rəngdir, qara rəng. Amma çəkmirik onun adını. Oldu məlmə. Aha. Allah razı olsun məlmiz. Dəymir mənim, Allah hamı da razı olsun. Bu qədər mənim. Buyurun, Aygün mənim, əlbəttə ki, buyurun. Mən üzr istəyirəm, məndən böyük müəllimələr var, onlardan üzr istəyirəm. Mən 4 gündə nəvəm olub, ona görə mən biraz çətinlik çəkdim. Vallahi, amma oxuyuram. Düz, biraz həyəcanlı. Allah xeyri mən... bəxtini versin, sağlam canını versin, inşallah. Allah razı olsun mənim, üzr istəyirəm, vallahi, bugün zəib oldum. Heç nə olmaz mənim. Dönə-dönə üzr istəyirəm. Çox sağ olun. Allah razı olsun. Mən çıxa bilərəm. Buyurun mənimə. Allah razı olsun. Sağ olun. Növbəti sualıma cavab verəcək. Sevil mənimə. Sualcaq bir dək sizi mənimə, yoxsa dinləyici qismində dayanırız. Bir mənə deyin. Salamlarda mənim, maşallah, xeyr. Hələ ki, dinləyici mənim. Tamam. Bu dərsdə iştirak edilmişəm, bağışlayasınız. Bilirəm mənim, bilirəm. Ona görə soruşuram sizdən. Tamam. Oldu mənim. Keçdik növbəti sualımız gəlir kimə? Şahnaz mənim, eşidirsiniz məni. Bəli, mənim eşidirəm. Başlayaq. Mən də biraz hassas suallardan verim. Hə, keçən dəfə sizin qrupu tərifləmişəm. Yavaş-yavaş çıxır zayımız. Zayımız çıxıram mənim. Hə. İnan, o bir qrupa tərifləmişəm. Hələ o bir qrupdan deyilər ki, mən keçirdim bu qrupa. Bildir, demişəm, yox. Hə, zayımız çıxır. Nuriyə mənimə şahiddir. Tərifləmişəm. Nuriyə mənimə şahiddir. Amma çıxdı zayınız. Siz də o tərifli motola qurt düşər məsələsi deyirək sizlərdən. Yaxşı mənimə, sual verim sizə. Belə deyim də, hər hansı bir valideyn şagirdi məktəbdən çıxartmaq istəyərsə.
Nəyi dərsiniz? Mənim heç bir şagird məktəbdən çıxmağını istəmərəm. Yəni onu valideynlə, yəni səbəbini öyrənərəm, özüm həll etməyə bacarırsa eləyərəm, yoxsa məktəb rəhbərlərinə müraciət edərəm. Valideyn qəti fikirlidir də, yəni səbəbini müəyyən səbəblər ola bilər. Məsələn, səbəb verir ki, mən artıq məsələn burada yaşamayacağam, deyə məcburam, şəhərə çıxıb gedirəm, ona görə uşağımı çıxardacaq. Bunu artıq qarşısında heç bir şey seçim şansı qoya bilmərik, çünki valideyn empatiyası göstərək ki, valideyn yerinə o deyil bilik, yəni normal bir haldır. O öz yerində. Amma yox, ümumiyyətlə dərsdən yayındırmağa çalışırsa, bu hal yol verilməlidir. Qəti şəkildə, yəni çalışdığımız qədər onu yola gətirməyə çalışarıq. Bəli. Müəllimə, mutizmin növləri var idi. Total mutizm, selektiv mutizm. Total mutizm nə idi? Total mutizm, yəni ki, elə bir növdür ki, burada müəllimə heç bir, yəni şagirdlə heç bir şəxsən ünsiyyətə girmir. Öz hətta öz fikirlərini yazılı şəkildə bildirir. O birisində isə müəllim bir neçə nəfərdən yəni ünsiyyətdə olur. O birisi növdə, selektiv növdə. Bir var ki, heç kəslə, bütün hər kəsdən özünü təcrid eləyir, heç kəslə olmur. Bəli, bu olur. Total, selektiv isə, yəni bir-iki nəfərlə də, cəmiyyətin hər bir üzvü ilə yox, bir-iki nəfərlə, bəli. Doğrudur, müəllim. İnklüziv təhsil nədir? İnklüziv təhsil, müəllim, sağlamlıq məhdudiyyəti olan şagirdlərin, yəni uşaqların təhsilləri cəlb olunması kimi başa düşürəm. Yəni belə deyək də, təhsilin əlçatan olması, əqli, fiziki, zeyni qüsurundan asılı olmayaraq hər kəs üçün təhsilə cəlb olunmasıdır. Bəli, doğrudur. Bəli. Yaxşı, indiqo uşaqlar hansı tip uşaqlardır? İndiqo. İndi bu uşaqlar müəllim özünə qapanan olan uşaqlar, yəni heç kimlə ünsiyyətə girmirlər, hətta yəni öz dərsləri də yəni çətinlik çəkirlər mənimlə məktəbə. Yəni onlar başa düşmürlər ki, nəyəsə oxuyub kiməsə imtahan verək, yəni imtahan verməkdə də çətinlik çəkirlər. Yəni belə uşaqlara deyirlər. Hə, bəli, öz dərslərini belə çox çətinliklə yerinə yetirirlər. Bəli. Belə deyəm də, inkişafa qapalı düşüncə tərzinə malikdirlər. Qapalı. Onlar. Bəli. Yəni, öz səhvləri müəllim elə bilə özlərinə götürmürlər, da, yəni seyirləmirlər, da, səhvlərini yəni düzətmirlər. Yaxşı müəllimə, hansı, belə deyim də, dərslərinizdə hansı nəzəriyyələrdən istifadə edirsiniz? Nəzəriyyələr müəllim, çətinlik çəkirəm onların adlarına. Nəzəriyyənin adlarını yəni yadıma salın atım qrupa. Yaxşı. Olar müəllimə, az-az əzbərləyərik müəllim. Hə. Yadıma salın, yazdım atım qrupa. Yaxşı mı? Kimsə yazsın, çox xahiş. Milli qrupda yazsın, mən özüm atacağım qrupa. Oldu mu? Yaxşı, müəllimə, bəs mənə deyin görək. Direktor heçləri daxil oldu, sizi təhqir etdi. Tənqid etdi və təhqir etdi. Nəyərsin? Mənim heç bir adam yəni direktor belə yəni müəllimi tənqid edə bilər. Elə edə bilməz. Tənqid edə bilər. Yəni belə tənqid edə bilər. Yəni müəllimə dərsimlə əlaqədar yəni iradlar bildirərsə, yəni onu mən özümə yəni cəmiyyətimizdə üzr istəyirəm. Cəmiyyətimizdə tənqid deyərkən ancaq mənfi şey düşünürük. Tənqid təklə mənfi xüsusiyyətdən nəzərdə getmir. Tənqid müsbət və mənfi keyfiyyətlərin məcmusudur. Həm müsbət cəhətlərin, həm mənfi cəhətlərin. Təhqir isə birbaşa belə deyim də etik davranış qaydalarını pozan bir hərəkətdir əslində. Təhqirə yol verməməlidir. Qəti şəkildə icazə yoxdur. Amma tənqid edərsə nə edərsiniz? Mənim araşdıraram. Yəni əgər özümün işimdə yəni elə bir nöqsanlarım olarsa, yəni özümü yəni yaxşı qəbul edərəm. Çalışaram ki, gələn dəfədə yəni o nöqsanlarım olmasın. Bəli. Bəli, üzərində çalışıb bu nöqsanı aradan götürməyə çalışaraq. Yaxşı müəllimə, əgər sinifinizdə dərs dinləməyə gələn hər hansı bir müəllim var. Həmin müəllim sizin dərsini dinləyərkən çox yaxın bir rəfiqənizdir, belə deyim, həmçinin o müəllim.
Amma obyektiv yanaşır da, sizin səhvlərinizi pedaqoji şurada, çünki müəllimə bilirsiniz ki, dərs dinləmələr, nəticələr pedaqoji şurada da müzakirə oluna bilər. Pedaqoji şurada canlandırır ki, məsələn, Şahnaz müəllimənin filan iradları tutdum. Yəni, yaxşı olar ki, bunlar tövsiyə xarakterli deyir, ha, müəllimə sizi tənqid və yaxud da təhqir etmək niyyətində deyil. Desə, necə qarşılayarsınız? Həmin o rəfiqəniz olan, kollektivdə olan iş yoldaşınızla əlaqənizi birbaşa kəsərsiniz, yoxsa necə? Xeyr, mənimə. Kəsmərəm, yəni müsbət qarşılayaram. Yəni, özümə götürərəm, yəni o xüsusiyyələri, mənfi xüsusiyyətlərimi çalışaram, olan üzərində işləyib aradan qaldıram. Doğrudur. Müəllim andını bilirsiniz. Biraz oxumuşam müəllimə. Buyurun. Yəni, Azərbaycan Respublikasının kanunu, yəni işə girən müəllimə, yəni müəllim and içməli ki, yəni bu qayda qanunları əməl etmək, öz peşəsini, yəni müəllimlik peşəsində keyfiyyətli dərsin keçirməsi, yəni qaydaların yerinə yetirilməsi, yəni belə başa düşürəm müəllimə. Müəllimə, bəs mənə deyin görək, sinifinizdə, bilirik də hər tipdə olan şagirdlər var, hərəsi bir evin bir gülcüsüdür deyək də, bir ailənin bir gülcüsüdür. Məsələn, şagird gəlir müəllimə, xüsusən qış aylarında bunun müşahidəsi oluruq, müşahidə edirik. Məsələn, sarımsaq yiyib gəlir, digər şagirdlərin də ona qarşı tənqidi çıxışlarını görürsünüz, bullyingi. Edirlər, məsələn, sözlü verbal bullying var. Məsələn, deyir ki, bu nədir, zəhrimarı yemirsən, yəni köbut-köbut ifadələrdən istifadə edirlər, ağzından iyi gəlir, sinifi iyi götürür, belə-belə sözlərdən istifadə edirlər. Neyin yəsiz müəllimə? Yəni, müəllimə, uşaqlara yəni, yol verməzim da, yəni, elə bir şeylər, dərs zamanı deyirsiniz müəllimə. Yəni, belə deyim də, hər bir müəllimin bir köməkli bir şagirdi də olur da, mütləq şəkildə xəbər çatdıran bir şagirdi olur. Xəbərçi yox, yaxın bir şagirdi olur ki, məsələn, əlaltısı deyək də. O çatdırır ki, müəllimə, belə bir hal var, hə, amma sizin yavrunda demirlər də. Eşitdiniz, məlumatınız oldu. Neyin yəsiz müəllimə? Müəllimə, yəni, o büsü uşaqları yəni, başa salarım ki, yəni, elə demək olmaz da. Bax, mənim, onun üçün çıxış yolu, belə deyim də, sarımsağın yaxşı və mənfi və müsbət xüsusiyyətləri ilə bağlı bir video slaytı hazırlaya bilərsiniz və həmin qoxunu aradan götürməklə bağlı çıxış yolları var. Məsələn, nə etsək ki, o qoxu gəlməz. Tutaq ki, bitkilər aləmi bir həftəsi təşkil eləyərəm. Hər gün bir bitki, məsələn, mixəkdən danışar, dişə faydası, nə bilim nəyə, nəyə faydası ya danışaram. Sırf sarımsağı eləsəz, biləcək ki, həm uşağa qarşıdır. Bir gün mixəyə eləyərəm, bir gün, məsələn, kəkliyotunu, bir gün sarımsağı, belə-belə. Yəni, bunları o formada. Yəni, onu o formada eləmişəm, faydasını da görmüşəm. Yəni, sarımsağı eləmişəm, ondan sonra o uşaq deyir ki, sarımsaq yiyən insan, mən özüm də o video slaytda öyrənmişdim, sarımsaq yiyən insan mixək kliniyərsə, onun ağzından qoxu gəlmir. Yəni, o qədər gözə çarpacaq dərəcədə deyil. O uşaqda ondan sonra bir həftə ərzində, bir həftədən sonra çox böyük bir irəliyə hiss elədi. Həqiqətən də, yəni, iyi qox gəlmədi. Yəni, belə deyim də, video slaytda şəklində marifləndirici söhbət aparmaq olar müəllimə bu formada. Aha, soram, başqa bir sual. Müəllimə, sinifinizdə səsküy var, həddindən artıq səsküy var, direktorları daxil oldu, sizə irad tutdu. Nəyə yəsiz? Mənim o baxır da səsküyə necə səsküydü, yəni biri var dərs zamanı olan səsküydü, yəni iş zamanı. Yəni iş güzər səsküy var, bir də xaotik. İş güzər, xaosa, əgər iş... Üçgüzar səsi olsa, mənim elə bir şey olarsa, yəni başa salaram ki, yəni işdən, dərsdən bağlı olan bir şeydir da, mənim səsdir. Üçgüzar səsküyü, bəli, dərs zamanı, əgər biz qrupum əsasında dərs getiriksə, bu məlum məsələdir. Qruplarla olsun, kollektivlə olsun, sual-cavabdır, nə bilim, müzakirədir, o səsküyü olacaq. Amma müəyyən qədər o da prosedurlar əsasında, qayda əsasında olmalıdır, çünki
yan otaqdakı siniflərin dərslərini də nəzərə almaq lazımdır ki, onlar dərs keçirlər, həmin müəllimlərin də dərsinə mane olmaq ixtiyarımız yoxdur. Bir də əgər elə bir hal, elə bir vəziyyət yaradacaqsa, yəni yarış keçiriləcəksə falan, nəsə belə bir dərsimizin formatı barədə direktora öncədən məlumat verməliyik və lap məlumat verməmişsə, əslində verməliyik. Məlumat verməmişsə, direktor gəlibsə, vəziyyəti başa salıb, onu da dəvət edə bilər ki, gəlin siz də oturun istəsəniz, müsiblər kimi, müsiblə heyəti qismində siz də şəkillərimizin fəallığını izləyə bilərsiniz bu formada. Oldu müəllimə? Sonra başqa bir sual da verim sizə. Müəllimə, hər hansı bir müəllim dövlət rəmzlərinə təhsil verən, dövlət rəmzlərinə, milli atributlarımıza, həmçinin milli qəhrəmanlarımıza, şəhidlərimizə şərəf və layaqətdən hörmət edilməsini şagirdlərə aşılayırsa, bu müəllimin hüququdur, yoxsa vəzifəsidir? Vəzifəsidir, müəllimə. Bəli, vəzifəsidir. Yaxşı, bəs müəllimə, bullyingə məruz qalan şagirdlə bağlı psixoloq, valideyn və digər müəllim yoldaşları həmçinin direktorla, kollektivlə belə deyim də, iş birliyi qurmaq, mövcud vəziyyətdən onu çıxartmaq təhsil verənin hüququdur, yoxsa vəzifəsidir? Vəzifə olan müəllim bu da. Doğrudur, müəllim. Doğrudur. Təşəkkür müəllimə, sizlə də bu qədər. Keçdik növbəti sual. Müəllim, özür istəyirəm. Olar sizdən bir şey sorusun. Əlbəttə ki. Bax, bu bullying geniş bir mövzudur da, bullying. Hətta onun haqqında bizə məktəbdə gəlib seminarda keçmişdilər. Biz onun bütün növlərini, hamısını deməliyik, məsələn, vasitəlidir, vasitəsizdir, nə bilim. Yox, PDF formasında atmışdım mən. Yəni, PDF-dən oxusanız nə kifayətdir. Ehtiyac yoxdur hamısını geniş şəkildə. Sadəcə mahiyyətini bilin ki, söhbət nədən gedir, bullyingə məruz qalan uşaqlar hansı formada olur, yəni biz onları hansı dəstəyə göstərə bilərik, bunları bilsəniz kifayətdir. Sualıma cavab verəcək mənim Südabə müəllimə buradadır. Sağ olun müəllimə. Siz sağ olun müəllimə. Südabə müəllimə buradadır. Bir dəqiqə baxım. Bəli, baxım. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir müəllimə. Stabi müəllimə, mənə deyin görək müəllimə, oxumuşsunuz PDF-i? Biraz oxumuşam. Az oxumuş deyəsən. Az oxumuşsunuz deyəsən, hə? Hə, burada deyiləm ona görə, mən gəldim, qızımın yanına gəldim. Məllim, PDF-i var, atmışsınız, mən PDF-i tapıram. Öz qrupunuzla müəllimə. Bax, indi bu dərs keçdiyimiz qrupdadır. Bəli. Oldu mənim. Sağ olun. Hə, Südabə müəllimə, hazır deyilsinizsə saxlayıram sizdə gələn dəfəyə. Yaxşı olsun. Gələn dəfə saxlayıram. Aha, gələn dəfə sizdən təhvil alacaq. Nuriyə müəllimə ilə qaldı ki, Nuriyə müəllimə ilə Hüsniyə müəllimə qaldı. Hansınızı cavab vermək istəyirsiniz? Kim cavab verir müəllimlər? Hüsniyə müəllimə çıxıbdır. Nuriyə müəllimə, Nuriyə müəllimə, cavab verirsiniz. Gəl müəllimə, biz də tək ayaq saxlayaq, siz uşaqlar kimi. Mütləq. İndi yoxdur, axşamınız deyil. Axşamınız deyil. Cavab verirsiniz, Nuriyə müəllimə. Buyurun, müəllimə. Nuriyə müəllimə, belə deyim də, əgər sinifə, o çox vaxtı məsələn mənim başıma gəlir, yaşadığım bir hadisədir. Sinifə daxil olarkən yenidə şagirdinizin oturduğunu görürsünüz. Nə edərsiniz? Necə müəllimə? Şagirdən vermədik. Sinifə daxil olursunuz, görürsünüz ki, şagirdiniz sizin yerinizə əyləşib. Nə edərsiniz? Qulağından tutub yerində oturtdurarsınız, yoxsa nə edərsiniz? Xeyr, onunla söhbət apararam ki, yəni müəllimin yerində oturmaq olmaz. Hər bir müəllimin, müəllimin öz yeri olduğu kimi şagirdin də özünün yeri vardır. Amma şagirdlər yalnız öz yerlərində əyləşməlidirlər. Amma mən belə bir şey eləyirəm. Bilmirəm, sizlər nə dərəcədə doğru qəbul edirsiniz məni. Məsələn, mən belə eləyirəm ki, deyəsən, sən də müəllim olmaq istəyirsən. Nə gözəl, bu kürsünün deyəsən, bax gör, oradan oturanda gör, kürsünün ağırlığı nə qədər məsuliyyətlidir.
şagirdlər qarşısında əyləşib onların öhdəliyini götürmək. Bəlkə sən bu günləri yoldaşlarını bir müəllim. Bunu belə eləyə bilərik. Məsələn, mən olubdu ki, deyirəm ki, bu günləri məsələn dərsi filan kəs izah eləsin. Təkrardayıqsa artıq təkrar mövzularda deyirəm kimsə izah eləsin. İstədiyiniz mövzunu. Gəlirlər, danışırlar, izah eləyirlər. Təbii ki, mən də dəstək oluram. Yəni, bu formada onlar da müəyyən qədər müəllimlik peşəsinə həm həvəs yaranır onlarda. Həm də ki, belə deyim də, istər-istəməz əgər edə bilmirlərsə o hərəkəti izah eləyə bilmirlərsə, nəsə məsuliyyətdən boyun qatırdılarsa, inanın ki, ikinci dəfə o yerimizdə əyləşməyə çalışmayacaq. Belə bir şey edirəm mən. Nuriyyə Məmmə, siz mənə deyin görə Azərbaycan dilinin belə deyim də məzmun xətti. Nuriyyə Məmmə, eşidirsiniz, mənə cavab edin. Buyurun. Dinləyib, anlama, oxu, yazı, dil qaydaları, riyaziyyatdan da ədədlər və əməllər, hesab, ölçmə, statistika və ehtimal, cəbri və funksiya. Mənim, belə deyim də, ixtisasınızla bağlı hansı əlavə vəsaitləri oxuyursunuz və hansı alimlərin adlarını çəkə bilərsiniz? Öz ixtisasınızla uyğun buyurun, deyin. Mən bilmirəm onları. Heç bir vəsait oxumursunuz? Vəsait, xeyr, mənim məktəbdən vermirlər vəsait deyilər. Yox, metodik vəsait demirəm. Metodik vəsait demirəm mənimə. Özünüz vəsait götürürsünüz, şagirdlərlə işləməkdən ötürü hansı vəsaitlərdən istifadə edirsiniz? Məsələn, hansı öz ixtisasınızla bağlı, hansı alimlərin adını çəkə bilərsiniz? Mənimlə kimlərsə cavab verə bilər bu ilə bağlı? Kimsə cavab? Maya mənimə? Maya mənimə? Mən dərs zamanı Vygotskinin scaffolding nəzəriyyəsini yadıma saldım ki, bunu hamımız eləyirik. Çünki biz ibtidai sinif müəllimlərinə aiddir də ən çox bu. O uşaqlara yanaşırıq, onların əllərindən tuturuq, yazı-yazmağa kömək eləyirik. Yox, nəzəriyyə demirəm, mənimə. Deyirəm ki, hansı vəsaitlərdən, vəsait dəstliklərdən istifadə edirsiniz, hansı vəsaitlərdən, şagirdlərlə işləmək üçün hansı vəsaitlərdən istifadə edirsiniz? Əlavə. Əvvəllər məktəb, iftidai məktəb və məktəbə qədər tərbiyə jurnalı çıxırdı. İndi onu da yəni almırıq. Yalnız elə biz kurikulumdan istifadə edə bilərik. Öz ixtisasınızla bağlı, ixtisasla bağlı deyirəm mənim. Öz ixtisasınızla bağlı hansı alimin adını çəkə bilərsiniz ki, məsələn, sizin ixtisasla bağlı alimlərdir. Müəllimə, alim ən çox indi fizika, riyaziyyat fənni üzrə olur, alimlər ədəbiyyatda da bir o qədər az olur, amma sizin öz ixtisasınızla bağlı yoxdur, riyaziyyatla bağlı, Azərbaycan ilə bağlı. Müəllimlər, gələn dəfəyə tapşırıq verirəm, bunu araşdırın. Azərbaycan mı? Amma Yahya Kərimov var idi. Heç içində bilmir, o rəhmətlikdi, yoxsa sağdır mən. Olsun, ha, alimdir. Yaşayan, yaşamayan fərqi nədir? Adlarını çəkin. Yahya Kərimovun. Mənim indi Yahya Kərimovun yazdığılarını kim bəyənir ki, biz onun adını çəkək? Kurikulum çıxandan sonra biz demək olar ki, o ənənəvi üsullarda istifadə etdiyimiz. Namazov kimdir? Bəhram Oruçlunun tez kitabçalarından adını çəkində vəsaitlərdən istifadə edirsiniz. Aygün Məcidova artıq onların yazdıqlarından istifadə etmirik. Nələrdən istifadə edirsinizsə? Bəhram Oruçludan çox istifadə edirik. Nələrdən istifadə edirsinizsə, zəhmət çəkərsiniz, gələn dəfə mənə geniş şəkildə məlumat verəcəksiniz. Hansı müəllimlər məktəbləri şəhid adı daşıyırsa, gələn dəfə mənə həmin şəhid haqqında məlumat verəcəklər.
Eşitdiniz. Yəni dəfə istəyirəm istəyirəm. Hansı məhsul? Səhərdən anlayıb, o namaz olu deyinə-deyinə qalmışam. O yanılan şagirdlər kimi deyim-deyim. Yox, mən sualı başa düşmədim sözün düzü. Siz nəzəriyyə dediniz, sonra mən dedim ki, nəzəriyyəni çıxardınlar da hansı vəsaitlərdən istifadə ediniz? Bu yadımıza salmadıq, besti yazanlar. Yaxşı, Nuriyə müəllimə ilə qaldıq. Nuriyə müəllimə, mənə deyin görək müəllimə, əgər sinifinizdə pinti uşaq varsa, pinti uşaq deyəndə ki, yəni də belə, belə deyim də, müəyyən qədər təmizliyə riayət etməyən şagirdiniz varsa, necə reaksiya verərsiniz? Ona söhbət apararam ki, nə belə olmaz də. Məsələn, belə deyim də, tez-tez sinifdə təmizlik qaydalarına söhbət açarım ümumi şəkildə. Fakültətiv məşğələlər təşkil eləyə bilərsiniz. Şagirdlərə əşyalarını təmiz saxlamağa, pindilikdən uzaq durmaları haqqında məsləhət verə bilərsiniz. Virusa gəlib çıxardığını, virusda dolayısının onların səhhətinə mənfi təsir göstərdiyini. Özünüz də bir nümunə kimi, məsələn, təmizliyə riayət etməliyik. Sonra, çünki nümunə olur o axı. Həmçinin təmizliyi təklə ətrafdakı insanlara yox, özünün də sağlamlığı üçün vacib olduğunu izah etməyə çalışmaq lazımdır bu formada. Və yaxud da ki, sinifdə ümumi təmizlik günü təşkil edə bilərsiniz. Məsələn, bizlərdə olurdu, bilməm, indi bəzi məktəblərdə olur, olmur. Məsələn, mən uşaq vaxtı yadıma gəlir ki, təmizlik günü olurdu, xüsusi təmizlik günləri. Partaların üstünü gedirdi, silirdi həmin günü və yaxud da ki, məktəbin həyətindəki, belə deyim də, ətraf mühitin mühafizəsi günü də, belə deyək, doyla bağlı idi də. Məsələn, təmizliyə riayət etməklə bağlı, ağacların dibini təmizləyirdi, yer atılmış tullantıları məktəbin həyətindəki, təbii ki, onlar yığılırdı, məsələn, ümumi məktəbin hamısının bir günü var idi, ümumi gün. Sonra dipçəyin güllərini, dipçək güllərini, məsələn, yarpaqlarını, ləçəklərini, məsələn, təmizləyirdik. Sinifdə, yəni... Biz kağız təpil veririk, kağız. Biz uşaq vaxtı kağız təpil veririk məktəbə. İndi də veririk. Kağızlar yığırdı. İndi də var. İnverta. İnverta deyirəm, nakulatura. Nakulaturaya veririk. İndi də veririk. Bizdə var indi də. Bizdə indi yoxdur, amma biz mənim yadıma gəlir. Biz orta məktəbdə oxuyanda elə verirdik sinif müəlliməmiz. Yox, bizdə indi də var. Üzr istəyirəm, mən də sinifdə həmişə də dərs başlayanda o vəzifələr bölünür də uşaqlara. Orada həmişə mən bir dənə tibb bacısı seçirəm də. Tibb bacısı. Bilmirəm, bu düzgündür yoxsa yox. Tibb bacısı yox, elə bir bölgüsü yoxdur. Əslində var, təmizlik nümayəndəsi var. Divar qəzetini, yox, yox onunla. Divar qəzetinin redaktorudur, deyəcəm indi mənlə. Sinif nümayəndəsi seçilir, növbətçilik. Növbətçilərdir, bəli, onları bilirəm, mənlə. Sadəcə, mən özüm sinifdə. Tibatçı yoxdur bizdə. Yəni, elə şey yoxdur əslində. Yoxdur, mən ümumiyyətlə heç yerdə yoxdur. Özünüz təşkil edir. Sadəcə olur, biz onu özümüz, mən həmişə sinifdə edirəm. İlin əvvəlində o bir dənə texnologiya dərsində, ora belə həkim işarəsi də, qırmızı ilə üstə gəlmə tip çantamız olur sinifdə. İçərisində nə lazımdır? Yüngül. Uşaqlara yoldu, nə bilim, spirt, belə falan, belə şeylər. Hər gün o tip bacısının özünün kağızı olur, həftə boyda. Hər gün gəlir, yoxlayır uşaqların dırnaqlarını falan filan da. Əslində o təmizlik nümayəndəsidir də, ona baxmalıdır, təmizlik nümayəndəsini vəzifəsidir. Bəli, nəsə, mərhəm, bizdə elə var, bir dənə də bizdə elə bir ki, bitkilərə baxmaq üçün həmişə uşaq ayrılır bizdə, dipçəklərə baxır o uşaqlar. Hamımız bir yerdə əkirik, yəni sinifi götürəndə. Amma bir nəfər, iki nəfər uşağımız xüsusi olaraq o dipçəklərə qulluq edir o uşaqlar. O vəzifə bölgüsündə biraz işin ağırlığını iki nəfərin üzərinə öhdəsinə verirsiniz. Amma elə deyil, məsələn, növbətçilik cədvəl qurmuşsa, tutaq ki, bu həftənin birinci günü növbətçi olan kimdirsə, yaxşı olar ki, məsələn, kimlərdirsə və yaxud da həmin o uşaqlar riayət eləsin, gələn həftənin ikinci günün növbəsində olanlar olsun. Burada artıq vəzifə bölgüsü tam obyektiv şəkildə olar da, yəni dipçəklər falan. Çünki sinifdə güllərin sayı çox ola bilər, iki nəfərin üzərində sırf məsuliyyəti yığmaqdansa, o məsuliyyətin bölüşdürülməsi də artıq. Məsələn, bu gün birinci, bu həftə birinci gün. Növbətdən əlavədir bizdə. Özümüz, sadəcə olaraq bunu mən özüm sinifdə qurmuşam, heç bir bilirəm, başa düşünəm ki, də yoxdur belə bir şey.
Laf yaxşı mənim. Yəni ki, bilmirəm bu. O da sizin yenilik. Mənfili yoxdur. Yox, yox, heç bir mənfili yoxdur. Yəni, nə olar ki, laf yaxşı. Sinifdə edə biləcəyiniz, tətbiqini edə biləcəyiniz hər bir reallıq sizin, belə deyim də, yaxşıya da doğru olan hər bir addım, belə deyim, təqdirə layiqdir. Siz özümüz yoxluyuruq da müəllimə hər gün. Mən hər gün yoxluyuram. Bir gün yoxlamayanda artıq uşaqlar vərdiş eləyib. Deyir, müəllimə, bu gün yoxlamadınız. Amma biz onun təlim-tərbiyə işləri üzrə direktoruma baxır. Təlim-tərbiyə üzrə. Üzrə direktor müavini baxır ki, təşkilatçı deyirlər. O gəlir nəzarət edir ki, görək bu uşağın, məsələn, dırnaqların vəziyyəti falan. Əvvəllər belə köbutda çıxsa bit söhbəti var idi uşağın başına. Bir düşürdü, neyiniydi? Onlara da baxırdılar. Yəni, o hallarda olurdu. Özüm də baxıram. Sadəcə olur, onunsu da özüm dərs ara. Oturmur ki, müəllim də partaların üzr istəyir. Arasında gəlində özüm də bitirəm. Sadəcə olur, bu sinifə bir nümunədir də. Uşaqlar yaxasına yazır, olur ki, tibb bacısı. Həm uşağa fikir verirəm, o uşaq çox belə, necə deyim sizə, uşaq, elə bir ki, uşaqa sanki nəsə bir böyük bir şey məsuliyyət istəyir, bəli, istər-istəməz özünə cəmiyyətə yararlılıq hiss eləyir. Rahat hiss eləyir. Və yaxud da xırda nədə olsa, hə, tip çantamız var, açır uşaq, hazır. Hər bir şey sinifimizdə olur yəni, onu demək istəyirəm. Bir də ki, üzrə, tədbirlər üçün məndə xüsusi paltarlar ümumiyyətlə şqafımda olur. Nə hazırlamaq lazımsa, hamısı. Bizdə də elə olur, bəli. Bəli, yəni ki, belə bir şeylər də, onu demək istəyirəm. Tez-tez nəzarət eləyir də müəllimə, bizdə direktor özü tez-tez nəzarət eləyir. Elə olur hər gün. Direktor bizdə yalan deyərəm ki, elə də ona düzdür, sinif, əgər sinif rəhbər biz varıqsa, nə, təlim-tərbiyə üzrə var falan, nə qədər görə adam var o işə baxan, elə də yalan deyərəm. Bizdə direktor yox, onu vəz böhtəli təlim-tərbiyə işlədirsə, direktor mavini baxır. Tamam, Nuriyə Məlmənin sualı idi, Məlmənin sualından getdik. Nuriyə Məlmə, sualıma cavab verin görək. Məlmə, sinifdə şagirdlərlə necə ünsiyyət qurursunuz? Sinifdə müxtəlif şagirdlər olur, hərəsi başqa-başqa fəsiyyətdə olurlar. Çalışıram ki, yaxşı münasibət quram da onlarla. Güləriz, mehriban olmağa çalışırıq. Onların, belə deyim də, sərbəst öyrənmə mühiti yaradırıq ki, sözlərini sərbəst şəkildə deyə bilsinlər, fikirlərini məsələn sərbəst şəkildə ifadə edə bilsinlər. Düzdür? Sağlam mühit yaradırıq. Bəli. Sağlam mühit. Bəli. Yaxşı, başqa bir sual verir. Əgər sinifdə bir uşağın halı pisləşərsə, əslində kənardan müdaxilə eləməməliyik, çünki hər an özünün sualı var da, müəllimə qarşı da haqsızlıqdır bu. Nuriyə müəllimə, deyin görək mənə, əgər sinifdə bir uşağın halı pisləşərsə, nə edərsiniz müəllimə? Özüm müdaxilə edərəm, görərəm ki, yox da, niyə alınmır? Direktora müraciət edərəm. Yox, direktor nə işi var ki? Direktor yox. Məktəbin özünün həkiminə. Məmlər müdaxilə eləməyə xahiş eləyirəm. Məktəb həkiminə müdaxilə. Məktəb həkimi yoxdur? Xeyr, yoxdur. Məlimə, məktəb həkimlərini tip bacılarını ləğv eləyiblər. Yoxdur daha heç bir məktəbdə. Olacaq, növbəti illərdən olacaq. Narahat olmayın. Gəlir, yenidən gəlir onlar. Artıq onlar yenidən qayıdır. Hə, çünki o qədər, belə deyim də, tibbi qutarmış tibbi bacılar var ki, işsiz qalırlar. Ona görə onları işinə təmin etməkdən ötürü olacaq. Narahat olmayın. Məktəb həkiminə məlumat verməliyik. Əgər məktəb həkimi yoxdursa, ilk müdaxiləni təbii ki, özümüz eləməliyik. Çünki məktəb həkimi gələnə qədər və yaxud da ki, məsələn, təcili yardıma zəng etdiyimiz o məsafənin uzaqlığından asılı olaraq, məsələn, mənim yolum tutaq ki, 40 dəqiqəlik yoldur. 40 dəqiqəlik yolu həkim gələnə qədər işdən keçə bilər, məsələn. Allah göstərməsin. Yəni, ona görə ilk müdaxilələri özümüz eləməliyik. Sonra digər şagirdlərin panikaya düşməməsinə çalışmaq lazımdır ki, çünki onlar uşaqdırlar, gördükləri, məsələn, narahat olan şagird onların gündəlik gördükləri sinif yoldaşlarıdır. Sonra şagird özünə gəldikdən sonra bunun səbəbini öyrənməyə çalışmaq lazımdır, hansı problemin olduğunu öyrənirik, məsələn, ola bilər ki, səhhəti ilə bağlı olmasın, səhər tezdən ac gəlirsə, məsələn, olur da, uşaqlar ac gəlirlər dərsə, bu ilə bağlı, məsələn, ola bilər. Bir də müəllimlər, növbətlik qurulur müəllimlər arasında
belə bir hallar yaşanır ki, məsələn, növbətli düşür həyətdə gəzir. Məktəbdə sinifin içərisində gəzmir. Amma belə bir şey deyim sizlərə ki, məsləhətdir ki, sinifin içərisində də gəzirlər. Çünki belə bir hal olmuşdur ki, növbətli müəllimlər düşüb həyətdə gəzirlər. Amma sən deməz sinifdə uşaq özü, məsələn, ürək gedib qalmışdı, yıxılıb qalmışdı, halı pisləşmişdi. Partiların arasında heç kəsində xəbəri yoxdur. Qəfil hansısa uşaq gedib, 10 dəqiqəli zəng idi. Qəfil hansısa uşaq gedib, məsələn, gedmişdi ki, sinifdən nəsə götürsün, başına gedib görübdü ki, nə başqa bir uşaq yıxılıb qalıb sinifdaşı, gəlib xəbər vermişdi. Ona görə ondan sonra məsələ görüldü ki, təklə, belə deyim də, dəhlizdə və yaxud da ki, həyətdə gəzmək yox, həmçinin siniflərdə nəzarət etmək lazımdır ki, çünki ola bilər ki, yəni, sinifin içərisində də yıxılmış qala bilər, vəziyyəti pis ola bilər uşaqların. Bu da bir dolayısıyla acil vəziyyətdə məktəbə gəlməyindən asılıdır uşaqların. Həqiqətən acil vəziyyətdə gəlirlər. O da əslində şagirdin, belə deyim də, vəziyyətinin pis olmasına gətirib çıxara bilər. Sonra müəllimə, mənə deyin görək, mənə deyin görək. Ümumi təlim nəticəsi nədir, Nuriyə müəllimə? Müəllimə, unutdum ey. Mənim Səlməsi əvvəlcə nəzərdə tutulan, mənim Səlməsi nəzərdə tutulan və əvvəlcə müəyyənləşdirilmiş təlim nailiyyətlərinin konkret bir səviyyəsidir. Düzdür? Doğru. Tamam. Yaxşı müəllimə. Məmə, ola bilər ki, sinif valideynləri sizin dərs keçmə metodunu bəyənməsin. Nə edərsiniz? Bu sualı da verim, sonra dayandıracam sizləndə. Aha, buyurun. Mənim valideynlərim, yoxsa şagirdin valideynləri? Sinif valideynləri, deyil mi? Sinifinizin valideynləri. Hə. Sizin dərs keçmə metodunuzu bəyənməsə, nə edərsiniz? Çalışaram ki, şagirdlərimlə necə bilməyib. Onlar nə tələ qalır, o cür dərs keçəm də. Məlumə, ola bilər ki, hər kəs hər kəsi bəyənmək məcburiyyətində deyil. Ola bilər ki, məsələn, sinifdə bir-iki valideyn olarsa, onlara əslində sonda keyfiyyəti məsələn də baxsınlar, ona diqqət yetirsinlər, məsləhət görərik. Məsələn, hər bir, belə deyim də, hər kəsin, cəmiyyətdə hər kəsin hər kəsi bəyənmədiyi olduğu kimi valideynlər də müəllimi bəyənməyə bilər. Bu, normal bir haldır. Əsas odur ki, sizin keçdiyinizdə şagirdlərin, belə deyim də, keyfiyyət göstərisini qane etsin. Amma bu çoxluğu zər olarsa, məsələn, 20 şagirdə dərs deyilsə, bunun 13-ü bəyənmir, 7-si bəyənirsə, deməli, problem bizdədir. O problemi aydınlaşdırıb, həqiqətən, yəni başqa formada qəbul edilən və yaxud da ki, doğru bilinən formada keçib, arada olan çatışmazlığı götürməyə çalışmaq lazımdır. Aydındır müəllimə? Aha, tamam. Oldu müəllimə. Sizləndə bu qədər. Təşəkkür. Məmlər, gələn dəfə sizə tapşırıq verəcəm.